çünki məsələn həmişə güləşməşik ki, biz məclislərdə, toylarda, ad günlərdə, xoş günlərdə insanların məclislərini idarə edərək, insanların xoş günlərində yanında olaq. Amma həqiqətən də bu günündə hər kəs mənim yanındadır və bu mənim üçün ikrat məsuliyyətli ki, çünki necə deyilsəm, həm bugün mənim həm ad günüm var, ad günümdən başqa bu gün mənim klip qalqım adımdır. Yeni bir aramada mən klip təqdim Thank you.